Növbəti musiqili qonağımızı dəvət etmək istəyirəm bura. Əməkdar artist Baybək Neftəliyev. Buyur, Baybək. Baybəkdər qaynana, nə durmuşsa duran. Baybəkdər qaynana, nə durmuşsa duran. Sənə təbrik Vichatdır. Əvvəla hər vaxtınız xeyir olsun. Sizin bu baxımlı verişinizi, necə deyim, ilk dəfədir qonağım sizdə. İnşallah arzulayıram ki, uzun ömürlü olsun. Təşəkkür. Və bir-birindən gözəl, dəyərli insanları salamlayıram və burada ana-bacılarımızın bayramını təbrik edirəm və necə deyim, bütün Azərbaycan xanımlarının, ana-bacılarımızın bayramını təbrik edirəm. Çox sağ ol. Nə ifadə edəcəksən bizim üçün? İstərdim ki, o körpəmin anasıdır. Nə gözəl, bravo. Səhnə sənindir, buyur. Təşəkkür edirəm.